Sputnik Armeniyanın yaydığı məlumata əsasən, Qondarma Dağlıq Qarabağ Respublikasının dırnaqarası prezidenti Arayik Artunyan keçirilən iclas zamanı Laçın, Mincivan və Qubadlı istiqamətlərində şiddətli döyüşlərin getdiyini bildirib. Qeyd edək ki, ordumuz bugün Zəngilan şəhəri və digər rayonların da kəndləri daxil olmaqla 24 kəndimizi işğaldan azad edib. Zəfər yürüşünü davam edən ordumuzun tezliklə Laçın koridorunu da işğaldan azad edəcəyinə əminik.